İstəyər ən nişanlı mı? Yox. Nişanlığın neçə yaşı var? Bilmirəm. Məktəbə niyə getmədi? Qoymadılar. 13 yaşlı qız 37 yaşlı kişi ilə nişanlanıb. Tükürpədici hadisə paytaxtın Sabunçu rayon ərazisində baş verib. Belə ki, qohumlar arasında razılıq nəticəsində 13 yaşlı qız anasının boşanmış dayısı oğluna nişanlanıb. Adını məxfi saxladığımız 13 yaşlı qızcığaz ilə həmsöhbət olduq. Deyir, nişanlanmağı ailəsi istəyib. Özü isə oxumaq həvəsindədir. Digər ki, məktəbin ancaq ibtidai sinifinə qədər oxuyub. O da yarımçıq. Neçə sinifdən çıxmışsan məktəbə? 3. 3-cü sinifə qədər oxumuşsan? Bəli. Yazmaq, oxumaq bilirsən? Aha. Niyə oxumursan, məktəbə niyə getmədin? Qoymadılar. İstəyərək nişanlanmısan? İstəmirəm. Nəyi istəmirsən? Evlənmək, nişanlanmaq. Bəs sən nə istəyirsən? Oxumaq istəyirsən, evlənmək, sən nə istəyirsən? Oxumaq. Hələ ailənin nə olduğunu dərk etməyəcəyi yaşda çiyinlərinə böyük yük qoyulur bu qızcığazın. Deyir, ailə qurmaq istəmir. Ailəsi tərəfindən buna məcbur edilir. Kim verdi səni biz? Onlar gəldilər, istədilər. Səndən icazə aldı ananla, nənən sənə deyərək verdi səni? Yox. Bilirsən nişanlığı necə? Yox. Danışırsan heç onunla? Yox, yox. Niyə danışmırsınız? İstəmirəm. Məktəbli qızını dərsə yox, evlənməyə sövq edən ana isə hərəkətinə belə bəraət qazandırdı. İstəmirəm. Sən sual vermirsən övladıva, istəyirsən getmək yoxsa yox? O sual vermişəm ki, qızım, istəyirsən, istəmirsən, bax, gələcəyim var, sən hələ pisat toy eləmirək, 3 il, 4 dilim var hələ. Sən deyən ən azından biz başımızı yerə qoyanda bir ən azından bilim ki, mənim gözüm arxada getməyəcək, mənim yoldaşım da başdan xarab şeydir, bir sabah türmədən çıxacaq. Özü hamıya da xəbər gördüm ki, mən çıxanda onu öldürəcəm. Məni öldürsün, mənim anam da xəstə arvaddır. Bir sabah uşağımın arxasında kim duracaq? Əlbəttə ki, bilirəm ki, mən cinayət işi daşıyıram. Onu mən də biləm. Mən kim uşağının durub 12 yaşında evləndirər? Kim evləndirər? Heç kim. Qızın istəmirəm. İstəmir, indi mən deyir, Allahım ki, istəmirəm. İstəmir, problem yoxdur. Amma ki, bunu bilsin ki, mən bir sabah öləndir. Başımı yerə qoyana, ən azından bir uşağıma bir sahib çıxan biri olar. Qadının sözlərinə görə, övladını nişanlasa da, amma toyu üçün yetkinlik yaşının bitməsini gözləyəcək. Qeyd edək ki, ailənin daha bir qız övladı var və o da təhsildən yayınır. Məktəbli qızın nişanlısının evində doğduq. Oğlan evdə olmasa da anası ilə həmsöhbət olduq. Qadının sözlərinə görə qızı ailəsinin razılığı əsasında alıblar. Almışam, gətirmişəm, evləndirmişəm. Nişanlanmağın özü? Nişanlanmağın özü də evlənmək deməkdir. Nişanlamaq, nişanlamaq evləndirmək deməkdir. Gözləyəcək dönə. Neçə, 5 il gözləyincə, elə 5 il gözləyərdə sonra eləyərdə. Bəlkə gözləməyəcək, çıxıb gedəcək ayrısın ha. Dülə, onda gedəcəkdirsə, onda da gedəcək, indi də gedəcək. Niyə alırdınız bəs indidən? 13 yaşında qızı nişanlamış. Yəsi verdi, mən də aldım qızı. Anası, nənəsi verdi, mən də aldım. Dedilər, yəsiz qızdır, yetim qızdır. Səhər gedərəndə başına bir iş gələr. Biri tutar, aparar, başına oynatar. Elə ayrısı bir şey eləyincə, qoy ad olsun səninki. Mən onu almamışam. Hə, hə, balcım. Hətta oğlan daha öncə evli də olub. Bir dənə arvadı var da, beşi yox idi daha. Hə, qaçdı, çıxdı, getdi, oturmadı. Neçə il evli olub falan? 3 il. Uşaqları yoxdur mu? Yoxdur, yox. Olmadı uşaqları. Yaşınla maraqlandınız qızın soruşanda, yoxsa yox? Dediniz, elə yaxşı qızdı alın. Alım yox, maraqlandım. Yox, yox, yox. Mən uşağam, mən çağayam, yoxsa mən dünyanı bilmirəm. Mənə yaxşı uşaq aldınız elənin içində o yaşda? Elə belə yarlıq attım da nə başına. Dedim, o dedi, razılaşdıq aramızda. Dedi, yaşı, bu yaşın gözləyə tamam olsun. Ondan sonra da indi Allah apana. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, qanunvericiliyə uyğun olaraq 9-cu sinifə qədər təhsil icbaridir. Bu uşağın təhsildən yayılması isə birbaşa valideyn məsuliyyətsizliyidir. Daxili İşlər Nazirliyini də məsələ ilə bağlı məlumatlandırdıq. Qurumdan bildirildi ki, məsələnin təfərrüatları araşdırılacaq. Ruzana Kərimli, Şahin Ağayev, Xəzər Xəbər.